keçək bizim qonağımıza. Nə deyirsən? Bəli, qonağımız artıq bizi gözləyir və maraqlı əl işləri də hal-hazırda təqdim olunur tamaşaçılarımıza. Rəfsanə Şükürova, səbahınız xeyir olsun, yaxınlaşın bizim yanımıza. Bax, bu gözəl əl işlərinin müəllifi. İlk növbədə sizi bayram münasibəti ilə təbrik edirik. Can sağlığı və yaradıcılıq uğurları arzu edirik. Və keçək indi bu sizin əl işlərinizə. Çox sağ olun. Bu əl işləri nə ilə fərqlənir? Nə vaxtdan məşğulsuz? Bax, bu həvəskar kimi, yoxsa peşəkar kimi bir qədər məlumat verərdiniz? Xüsusən də broşlar. Həvəskar kimi başladı, deyəcək, peşəkarlaşdırmağa başladım demək olar ki. Ayda, xoşuna gələn varmı? Nə qədər burada xanımlar üçün maraqlı bəzək şeylər var? Bayaqdan seçim edirəm, hər biri o qədər gözəldi ki. Kəpənəkləsi var. Mənim müxtəlif figurlar burada görəm. Broşlar ümumiyyətlə çox gözəl aksesuarlardır. Xüsusilə də yəni hər bir qiymi tamamlamaq olar bax bu broşlarla. Aşa, bax, bunlar nə üçündür? Boyunbağı. Boyunbağıdır. Bu boyda boyunbağı. Çox maraqlı bir necə olabilir. Əsənə xanım, nə qədər zamanınızı alır bunları hazırlamaq? Çox gözəl də. Zaman aparır, vaxt aparır. Amma sevdiyim üçün heç hissedim. Bilmirəm. Vaxtım nə qədər çox olsa, o qədər də sərf edir. Mənim bir müəllimim var idi Moskvada, Aleksandr Grigoriyeviç Sukih. Həmişə deyərdi ki, yaradıcı işlə məşğulsansa, heç vaxt saada fikir vermə. Yəni, sən baxma ki, saat neçədir, neçə saat keçib. Yəni, işində ol. Gəlibsə təb, bu sənə zövq verirsə, elə davam edir. Gecə başlayıram işləməyə, bir də görürüm, səhər açılıb. Bu saç aksesuarlarıdır. Burada cənaba ait nəsə var, yoxsa yox, tamız xanıma ait. Mən burada bəlkə üçüncü artıq abunə, siz söhbət edəyəsiniz. Nə axtarırsan orada. Baxın. Gözəldə. Qızlarımız xınada çox xoşlayırlar bu aksesuarları taxmaq. Nədənsə bir balaca Ukrayna qızlarına oxşarım. Daha çox xoşlayırlar belə bu tipli. Sonra keçidə bax, burada görürəm, bu hərflərdir bu adı olan S, R. Adları bu hərflərlə başlayan şəxslər üçün yaxşı hədiyə ola bilir. Bəli, çox vaxt sifariş edirlər öz adlarının hərflərini hazırlayıram. Eyni zamanda sifariş də qəbul edirsiniz. Çeyrəkdə nədir bu sırğa var? Broşdur. Broşlardır onlar əlində, arxasında bax. Hətta burada narla da bağlı keçən bir aksesuar var görəm. Bu daşqaşları sifariş edirsiniz ayrıca, alırsınız? Bəli, sifariş də edirəm, alıram da. Mən öz adımın baş hərfini gətirdirəm. Səni bilmirəm. Mən səni təbrik edirəm, artıq av var, hədiyyədir. Nə vaxtdan məşğulsuz dedik? Mən uşaqlıqdan elə anamın paltarlarını bəzəməyə də başlamışam. Sonra il deyə bilmərəm dəqiq ki, mən nə vaxtdan. Uşaqlıqdan xırda-xırda düzəltmişəm. Artıq evdar xanım olandan sonra, yəni evladlarım olandan sonra evdə oturanda başladım broşları düzəltməyə. Çünki əvvəl paltarları, gəlin paltarlarıdır, aksesuarlarını düzəldirdim. Sonra broşlara həvəsim yarandı. Bəlkə də bu karantin günlərində daha da aktivləşsə. Karantin günlərində vaxtım çox oldu, daha çox işlədim. Amma biraz qabaq başlamışdı. Mən hazıram. Baxın. Yəni, bunu başa düşdüm, bunu nəyə müzah edəyək? Bunu da çox bəyəndim. Sən özə bəyəndim. Öz-özümə fikirləşdim, fil bürcü də yoxdur ki, bəlkə bununla bağlı belə bir şey. Sadəcə, yaraşır sənə, gözəl. Sifarişlərə maraq var mı ümumiyyətlə buna bizə? Bəli, xanımlarımızda maraq var. Var mı? Bəyənirlər, sifariş edirlər. Adətən bizdə qadınlarımız çoxu son iki ildə mənə ən çox tək sifariş olunan xarı bülbül olub. Xarı bülbül, qələbəmizlə bağlı olaraq xarı bülbül olub, bəli. Amma adətən saç aksesuarlardır, broşlardır. Diqqəti cəlb edən olur ki, son zamanlar o tendensiyanı görəm. O xanımlarımız daha çox bəlli belə qızılı, gümüşlü əşyalardan daha çox bax bu tipli broşlara. Xüsusilə də yay aylarında, rəngarəngdələr, gözəldirlər, bəli. Hər hansısa bir yerdə sərgiləyirsinizmi bunları? Əlbəttə, sərgilərimiz olur, sərgilərə çıxırıq, dəvət edirlər. Səhifələrimiz var, səhifələrimiz var. Məsələn, xanım, qiymətlər necə dəyişir? Məsələn, bir xanımı hədiyə etmək istəyirsə, bunun nəzərinə? Qiymət necədir? Mənə
sifarişçi deyir ki, mən bu məbləğdə istəyirəm. Siz ona uyğun? Bəli, onun məbləğinə uyğun mən işi görürəm və fərqi yoxdur. Neçəyə olur olsun, mən işimi səliqəli görməliyəm. Müştəri də məmnun qalmalıdır. Əsas bu iki məsələdir ki, həm iş səliqəli görürsün, keyfiyyətləm də müştəri əsas o hissəyinə çata bilirsin. Bunların hazırlanma qaydası mənə çox maraqlıdır. Bu çox uzun vaxt aparır. Bunları hər birini bir-bir toxuyuram. Sonra da bunları birləşdirirsiniz. Onları bir-bir toxuyuram, sapa yığıram. Sonra bir-bir toxumağa başlayıram. Çox uzun olur o sap. Sonra o sapı yığmağa başlayıram. Çox gözəldirlər həqiqətən. Gözəl bir Türkiyə simvolizə ürəyimizdir. Biz sizə uğurlar arzu edirik, sizi görmək çox şad olduq, bu işinizi davam etdirin, maraqlı büjüteriyalar. Mənə gəlir ki, hətta gələcəkdə bir sərgi etmək olar, həm də fərqli digər figurlara da, məsələn, müraciət edə bilərsiniz. Hətta mən bilmirəm, belə bir şey olubmu büjüteriyalardan ibarət şəkillər? İndi gəldi beynimə, belə bir ramkada, belə bir çərçivədə büjüteriyalardan ibarət nəsə etmək? Olar, əlbəttə olar, məhsul fotosesiyaları eləyib, hamısını cəmləşdirmək olar da çərçivədə, əlbəttə ki. Bu da bir təklif idi, gələcəkdə yeniliklər gözləyirsiniz. Sizin hər birinizə, ASTV heyətinə, sizi gözəl aparıcılara, hər birinizə təşəkkür edirəm, xalqımızın bayramını təbrik edirəm, Allah bizi həmişə sevindirsin. Qələbələrimizlə, uğurlarımızla, hər birimizə. Gözəl arzulardır. Bir yaradıcı şəxsin arzuları ancaq bu ola bilər. Təşəkkür edirik sizə.